Azər Işıq Açıq Səhmdar Cəmiyyəti bir sayılı Asan Kommunal Mərkəzinə media tur təşkil edib. Bildirilib ki, Prezident İlham Əliyev ötən il dekabrın 25-də sahibkarlara mövcud və ya inşa ediləcək tikinti obyektlərinin elektrik enerjisi ilə təchizatı prosedurunun sadələşdirilməsi haqqında fərmana dəyişiklik edib. Dəyişikliyə əsasən prosedurların sayı 2-yə, elektrik şəbəkəsinə qoşulma müddəti isə 20 günə endirilib. Əvvəlki qaydaya əsasən həmin prosedurların sayı 7, elektrik şəbəkəsinə qoşulma müddəti isə 41 günü idi. Gördüyünüz bu məkanda sahibkarımız sərbəst şəkildə yaxınlaşır pəncərəyə, pəncərədən müraciətini eləyir, qoşulma haqqını ödəyir və enerji təchizatı müəssisəsi olaraq bizim təmasımız, birinci təmas burada olur. 10 gün müddətində back ofisdə təşkil olunan texniki şura texniki şərti layihəni tam hazırlayır, tərtib edir və quraşdırmaya start verilir. İkinci prosedur 20-ci günü, 19-20-ci günü artıq enerji təchizatı müəssisəsinin nümayəndəsi sahibkarın obyektinə gedir.